malum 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 da döndü mum. Ne oldu ne oldu başkanım? Gara garanı garayla garalay. Atım in iti go iti go atım in atım in iti go iti go atım in atım. Ey dibi gurga bıgı kör kabuk karım. Gittim gördüm bir derde bir beraber alırdım. Dedim berber bu berberi ne için berber berberildir sen dedi bu berberin atası berber ben berberin atası berber. Hayala sen bu işi bacaracaksın. Çağatay'da çarmıha çarxın çarının çavuşu çavur palçıklı çavur. Da aldan aldan dan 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 ne kadar olar? Bu değil. Kartal Galhar dal sallanar, dal sallanar, Kartal Galhar dal sallanar, galda daş dayı demirçin. Gittim gördüm bir derede bir berberi, bir berber de berber berildir. Dedim berber berberi berber ne için berber berildir? Sen dedi bu berberin atası berber berber berberin atası berberi berber berildi. Üçün ben de bu berberi berber berberildirim. Yoruldum elden düştüm orada da bu. Yaxşısı yoktu bunu öğrenebilmirəm ben. Neyse keçirəm ilk dəfə oxuduğuma. Görün bunu bacaracağım. Hayale sen bunu bacararsın. Sadece özüne inanmağın kifayetdir. Umulumu uma uma döndüm uma. Umulumu uma uma döndüm uma. Umu uma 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 döndüm uma. Burada ne var ki? Öğrendim. Bundan sadece bir şey yokuymuş. Demeli siz de bunu başararsınız. Her şey süper olacak. Salam dostlar artık sizi salamlayabilirim. Çok rahatım. İçim rahattı. Ben bunu başardım. Siz de başararsınız. Mevzumuzu derhal nəzərinizə çatdıracağım. Bugün biz kuklalardan danışacağız. Size uşaqlıqda öğrendiğim ilk kukla şairini danışmak istedim. Bir de görüm a. Ay güzel kukla. Bəli, A hərfindən gördüğünüz gibi özel olarak vurguladım. Bugün bizim çok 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 özel ve ekspert konaklarımız olacak. Lakin ilk önce vaxt itirmeden meşhur kuklalar hakkında olan surata keçid vermek istedim. İzleyelim sonra el olacak. Bəzi əşyalar var ki, zaman onların dəyərini heç vaxt itirmir. Onlara olan marağımızı azalda bilmir, sevgimiz isə ilk günkü kim qalır. Elə kuklalar kimi. Bugün isə sizə uşaqdan böyüyə hər kəsin gözündə parıldı, üzündə təbəssüm yaradan kuklalardan danışacağım. Həm də məşhur kuklalardan. Əlbəttə ki, kuklalardan danışarkən hər kəsin ağlına ilk olaraq zəriflik və gözəllik etalonu Barbie gəlir. Dünyanın ən məşhur gəlinciyi Barbie'nin anası, yəni yaradıcısı Ruth Handler hesab olunur. O 1956-cı ildə İsveçrədə istirahətdə olan zaman qəribə bir gəlincik görür. Bu gəlincik özündən çox əmin görünürdü. Həmçinin onun açıq sarı rəngdə saçları və gözəl paltarları var idi. Ruth bununla da uşaqlar üçün böyüklərə bənzər yeni gəlincik yaratmaq qərarına gəldi. O müxtəlif yaşlarda olan 100 ana və qız uşağını dəvət edib onların gəlincik haqqında olan fikirlərini öyrəndi. Demək olar ki, bütün analar buna qarşı çıxsa da, qızcığazlar bir ağızdan məhz belə gəlinci istədiklərini bildirdilər. 1958-ci ildə Handler gəlinciyi patentləşdirib, qızı Barbaranın şərəfinə onu Barbie adlandırdı. Beləliklə də Barbie populyarlıq yolunda ilk addımlarına başladı. Digər maraqlı bir kukla növü isə ruslara xas olan matryoşkalardır. Ailənin anası mənasını verən bu kuklalar taxtadan yonulur. Üzərində isə müxtəlif rəngli boyalarla naxışlar vurulur. İç-içə formada olan matryoşkalar adətən 6 ədəd olur. Sonuncusu isə açılmır. Kuklalardan danışarkən Mickey Mouse'u da unutmaq olmaz. Walt Disney'ə cizgi filmi üçün qurbağa, pişik və it personajları təqdim edilir. Amma bunların heç biri onları razı salmır. Yalnız sıçandan başqa. Onun seçiminə səbəb əvvəllər işlədiyi studiyada çoxlu sıçanların olması idi. Walt yanılmadı. Mickey Mouse tezliklə böyük uğur qazandı. Və sonralar ən çox alınan kuklalar siyahısına düşməyi bacardı. Son zamanların daha bir sevimli kuklası isə 2001-ci ildən görünməyə başlayan Shrek'dir. Maraqlısı odur ki, uşaqlar əslində iri cüssəli qorxunç divlərdən qorxsalar da bu obrazı çox sevdilər. Hətta Shrek onların sevimli bətheybətinə çevrildi desək daha doğru olar. Növbəti qəhrəmanımız isə şirniyyat yeməyi, çoxlu sual verməyi, cizgi filmlərə baxmağı, nağıl dinləməyi, vedrədə tullanıb topla oynamağı sevən ayının başının bəlası balaca mehriban və çox dəcəl qız uşağıdır.
Bəli, düz tapdınız. Bu Maşadan başqası ola bilməz. Elə bu cəhətləri ilə də Maşa adını bizim məşhur kuklalar sırasına yaza bilib. Demək olar ki, sevilməyən kukla yoxdur. Odur ki, bu siyahını istənilən qədər uzatmaq olar. Buna isə heyif ki, vaxtımız çatmır. Əsas odur, neçə yaşınız olursa olsun, içinizdəki uşağı ara bir də olsa kuklalarla sevindirin. Məşhur kuklalarla bağlı olan süjetimizi izlədik. İstərdim ki, mövzumuzu bir daha nəzərinizə çatdıraq ki, bugün biz Bir də görüm A adı altında nitq mədəniyyətindən danışacağıq. Hər halda sizin təsvir edirsiniz ki, bu mövzunun mənim üçün əhəmiyyəti nə qədər böyükdür. Hələ ekspertlərin fikri ilə hərəkət edib, bundan sonraki həyatımı onların tövsiyələri ilə davam etməyim, bu mənim üçün çox önəmlidir. Bunu məndən də yaxşı siz bilirsiniz. İstərdim ki, mövzumuza uyğun qonaqlarımızı dərhal dəvət edim ki, heç vaxt itirmədən hər şeyi öyrənmək və sizə bir daha söz vermək istəyirəm ki, Azərbaycan dilimi mükəmməl hala gətirəcəm. İlk qonağımız Respublikanın əməkdar artisti Azad Şükürov. Buyurun, Azad müəllim. İkinci qonağımız isə psixoloq logoped Narınç Rüstəmova. Buyurun, Narınç xanım. Azad müəllim və Narınç xanım, siz studiyamızda görməyə çox şadam. Xoş gəlmişsiniz deyirəm sizə. Keyfinizə, əhvalınıza verəlim birinci. Necəsiz? Təbii ki, necə olacaq? Sizinlə bir yerdə təmasdayıq və düşünürəm ki, inşallah bu müddətdə daha faydalı olacaq. Təşəkkür edirəm. Azad müəllim, siz necəsiz? Çox yaxşıyam. Ümumiyyətlə, adam gənclərlə oturub duranda özünü yaxşı hiss edir. Təşəkkür edirəm. Siz elə özünüz də gənc ruhlu insanlarsınız. Siz həmçinin gəncsiniz. Azad müəllimə qeyd edim ki, bugün bizə gəlincikləri, kuklaları yox, düzgün danışmağı öyrədəcək. Ona görə istərdim elə ilk sualımı da sizə ünvanlayım. Buna uyğun olaraq, ümumiyyətlə, gənclik dedik, düzgün danışmaq dedik. Gənclərimizin danışığından, leksikonundan razısınızmı günümüzdə, yoxsa yox? Birisi necədir? Əslində... Razıyam, əlbəttə. Bizim çox gözəl, savadlı, çox istedadlı, çox intellektual səviyyəli gənclərimiz var. Amma burada bir şey var ki, biraz yerini səhv salırlar bəzən danışığın. Çünki biri var məişət danışığı, küçə danışığı, ailə danışığı, talın maşının təkərin təmir eləyəndəki danışıq. Biri var efir danışığı, səhnə danışığı, televiziya danışığı, radio danışığı. Bunların bir-birindən fərqi var. Biraz gənclərimiz bu fərqi bir-birindən ayıra bilmirlər. Burada da açığın deyim ki, bizim xalqımız çox qəribədir. Televiziyanı, televiziyada olan danışığı etalon kimi qəbul edirlər. Yəni, deyirlər ki, bu sözü televiziyada belə dedilər. Deməli, belə demək lazımdır. Və əgər xalq televiziyadakı olan tutalım danışığı belə deyək də, etalon kimi qəbul edirsə, biz gərək etalona layiq olaq. Təşəkkür edirik Azad müəllim dəyərli fikirləriniz üçün, lakin belə bir sual da ünvanlanmaq istəyirəm. Mən də artıq üçüncü mövsümdür ki, maqın aparıcısıyam və indiyənə dək hələ də məndən şikayətlər əksilmir. Gənclər çox narahatdırlar ki, biz bu xəyalənin danışığını başa düşmürük. Azərbaycan ilə normal cümlə quram və deyirlər ki, sanki ingilis aksenti ilə danışırsan. Siz kadr arxasında olarkən, mənimlə söhbət edərkən qeyd etdiniz ki, hər gün olmasa da arada maqı bizim proqramımızı izləyirsiniz. Ümumiyyətlə, mənim danışığımda olan qüsurları mənə desəniz, bunun üzərində işləməyə sizə söz Sizin danışığınız, sizin verilişinizin formatına uyğundur. Yəni, forma ilə məzmun vəhdəti var burada. Ona görə çox da narahat eləmir. Amma çox təəssüf olsun ki, bizim bəzi hətta dostlarımız belə, bizi çox istəyənlər belə, bəzən heç nə olmayan yerdən nəsə axtarıb tapırlar. Yəni, bunlar normal bir şeydir və sizin danışığınızda biraz tələskənlik var, biraz. O da formatla bağlıdır, əslində, cəmi 30 dəqiqəmiz var. O da görünür, hə, o da formatla bağlıdır. Biraz tələskənlik var və xırda müəyyən şeylər də var ki, onlar texnik tərəflərdir. Mən verilişdən sonra sənin qulağına deyərəm onları. Təşəkkür edirəm, çox həyəcanlandım indidə. İstərdim ki, Narınç xanımla söhbətimizə davam edim. Həm kuklalardan, həm də danışıqımızdan danışıq. Ümumiyyətlə, uşaqların psixologiyasında gəlinciklərin rolu nə qədərdir, Narınç xanım? Ümumiyyətlə, hər bir oyuncaqlar, oyunlar uşaqların az yaşından artıq onlar sosial bacarıqlarını formalaşdırır və bir mənalı olaraq onlar ünsiyyətə girməyi öyrənir. Oyuncaqlar gəlinciklər üzərində, oğlanlar
maşın və ya hansısa bir silahlar üzərində. Təbii ki, burada yaş və psixologiyası, cinsiyyəti çox önəmlidir. Və xüsusən də nitq. Yəni, nitq bir insanın psixososial inkişafında çox böyük rol oynayır. Və düzgün nitqin formalaşması bir insanın da şəxsiyyətin də özünü düzgün imitasiya eləməsi, özünü ifadə eləməsi çox böyük rol oynayır. Yəni, bayaq siz dediyiniz ki, məsələn, sizin diksiyanızda əslində bu sırf psixoloji da faktor var. Çünki sizdə emosional bilirsiniz və emosional insanlarda nitq həmişə sürətli və ya vurğular dəyişkən olur. Yəni, sizdə vurğu sözlərdə bəzən yerini dəyişdirirsiniz. O sizdə problem yaradır. O da elə də ciddi bir gözə dəyimli və ya belə qabarıq bir problem deyil. Amma düşünürəm ki, nə qədər də maksimum dərəcədə onun üzərində işləsiniz, daha faydalı olar. Amma bizi heç qıcıqlandırmadı. Qıcıqlandırmır. Çox xoşbəxt oldum. Təşəkkür edirəm. Fikriniz mənim üçün çox önəmliydi. Azad müəllimə digər sualımız isə məhz belədir. Bizim dilimizə güclə də olsa beynəlmiləl hal aldırmaq da olan sözlərimiz var ki, artıq müasir gənclər bundan çox istifadə edirlər. Ok, bay, anneciyim, mən çox kulam, nə bilim nə, belə sözlər. Ümumiyyətlə, bu nə dərəcədə etikdir bunun efirdə istifadə olunması və gənclər arasında yayılması? Bu gələcəkdə hər hansı bir fəsadın xəbərçisidir, yoxsa hər şey normaldır? Bu, əlbəttə, müəyyən bir fəsadın xəbərçisidir, təbii. Amma burada belə bir şey var. Dilin qanunlarına əsasən, hər hansı bir dildən, dilin tərkibinə müəyyən söz və ifadələrin keçməsi və yaxud da dilin başqa dillərə müəyyən söz və ifadələr verməsi normal bir haldır. Bu şərtlə ki, o söz bizdə olmasın, bizim dilimizdə olmasın. Məsələn, hansı söz? Məsələn, tutalım helikopter deyirlər. Qabaq vertolyot deyirdilər, indi helikopter deyirlər. Niyə dəyişirlər? Əlbəttə, səbəbi bir qədər də məlum deyil. Çünki vertolyot da başqa millətin dilidir, helikopter də başqa millətin sözüdür. O sözlər bizdə ola-ola, özdə o keçmə sözdən daha yumuşaq, daha rahat, daha səlist olduğu halda o keçmə sözləri işlətmək qəbahətdir. Qəbahət. Bəli. Sadəcə olaraq bu savadsızlıq əlamətidir. Düzdür, məişətdə, həyatda ola bilər kimsə desin ki, uca mən bunu bilirdim, sən mənə deyirsən. Amma efirdə, ekranda olmaz. Gərək deyəsən ki, artıq mən bunu bilirdim, sən bunu mənə deyirsən. Artıq sözü, şükür Allaha, uca sözünün yanında yetim deyil ki, sən ucanı işlədirsən, artıq işlətmirsən. Bir kəsin başqa dildə sərbəst danışmağı, rahat danışmağı, o kəsin ziyallıq əlamətidir. Amma o dildə danışanda, sən öz dilində danışanda sərbəst danışmalısan və öz dilinə hörmət eləməlisən. Ən azı, çünki bu sənin ana dilindir, ana dili deyirik. Bu, bizim konstitusiyayla qəbul olunmuş dövlət dilimizdir. Heç bir yerdə qaçmaq lazım deyil. Kifayət qədər nümunələr var. Həmi ictimai-siyasi xadimlərin arasında, həmi tutalım sənət adamlarının arasında, diktorların, aparıcıların arasında, ədəbiyyatçıların, müxtəlif sənət adamlarının arasında. Hətta mən neftçilər tanıyıram, elə sərbəst danışırlar, elə rahat danışırlar ki, elə bil danışıq kursu keçiblər. Amma burada incə bir şey var. Biri var, tutalım, kimsə mühəndisdir, kimsə, tutalım, hüquq işçisidir və yaxud da tamam başqa bir sahənin adamıdır. Amma kimsə on olmaqla, o sənətin sahibi olmaqla bərabər eyni zamanda aparıcılıq peşəsini seçib özünə. Çox yaxşı, xoş gəlib, səfa gətirib. Amma atam, əgər sən sənətin danışıq növünü seçmisənsə, aparıcılığa gəlmisənsə, sən bunun incəliklərini öyrənməlisən. Çünki danışıq sənəti, danışıq elmi çox böyük, çox mürəkkəb, çox çətin bir elmidir. Mikrofon qarşısında danışıq qaydaları var, danışığın mikrofona hazırlanması var, bədənin danışığa hazırlanması var. Çox mürəkkəb məsələlər var ki, bu kursu sən keçməlisən, ondan sonra gəlməlisən sənətin danışıq növünə. Azad müəllim, biz hələ yeni addım atdıq yeni mövsümə. Müxbir seçimi edirdik və müxbirlərimiz kastinqə gələn zaman çoxlu ilə qarşılaşdıq cıcı problemlərlə və biz onu aradan qaldırmağın yollarında çətinliyi çəkdik. İstərdim ki, ümumiyyətlə, bu mövzuya fikrinizi bildirəsiniz. Bu və ya digər səsin düzgün tələffüz eləməyəndə onun müəyyən çalışmaları var. Muştralar var ki, bu çalışmaları həyata keçirtməklə həmin samitləri, saitləri tərtəmiz tələffüzünü əldə eləmək olur. Bunun üçün çox böyük bir məktəb var. Əvvəla, artikulyasiya gimnastikası var. Bu çox maraqlı bir gimnastikadır. İkincisi, müəyyən çalışmalar var. Üçüncüsü isə bizim çox zəngin bir akademiyamız var ki, onun adı folklordur. Bizim folklorumuzda çox gözəl yanıtmacılar var. O yanıtmacılar hansı səsi istəyirsən tələffüz eləmək üçün
o tələffüzünü, aydın tələffüzünü əldə eləmək üçün yanıltmaçlarımız var. Məsələn, bir misal göstərə bilərsiniz, Azad müəllim, zəhmət olmasın. Məsələn, Q samitinin təmiz tələffüz olunması üçün. Belə bir yanıltmaç var ki, Gərmətük kəndinin türkləri Kürük kəndinin türklərinə kürkü satdılar. Kürük kəndinin türkləri baxıb gördülər ki, bu kürklər tüklənmişdir. Bu yanıltmacın tərkibində tələffüz olunan Q samiti həm sözün əvvəlində gəlir, həm sözün axırında gəlir, həm sözün ortasında gəlir, həm saitdən sonra gəlir, həm saitdən əvvəl gəlir və uşaq da bunu tələffüz eləyə Q samitinin düzgün tələffüzünü əldə eləyir. Və minlərlə belə çalışmalar var, belə yanıltmaclar var. Və bu yanıltmacları əvvəla valideyn, özü, ikinci də ki, baxçalarda, uşaq baxçalarında və ibtidai siniflərdə hansısa bir şagirdin, bir uşağın danışığında hiss elədin ki, hansısa sait, hansısa samit düzgün tələffüz olunmur, onda bundan istifadə eləmək olar. Burada bir dənə incə məsələ də var, bizim xanım belə şeylər daha düzgün deyər məndən. Bəzən biz özümüz uşaqların danışığını körlüyürük. Uşaqlarla güya onu əzizliyə, əzizliyə danışırıq. Başlayırıq güya onun danışığını, sayam, necəsən, yaxşıysan, belə danışırıq. Uşaq da baxır ki, atam mənim belə danışırsa, qoyulə mən də belə danışım da. Və o başlayır səhv danışmağa. Bu da bir məsələdir. Azad müəllim, çox ürəyimcə olan bir mövzuya toxundu və açıqlamasını sizə həvalə etdi Narınç xanım. İstərdim ki, bu mövzunu, yəni, biraz valideynlərin nəzərinə çatdıraq, onları bu mövzunu marifləndirək. O mövzuda ki, qeyd etdi ki, uşaqlar hələ yeni doğulanda olaraq sayan, necəsən, belə sözləri düzgün tələffüz etmirlər. Hətta hansısa bir əşyaları, məsələn, çörəyə əhbə, bu kimi qısaltmalarla deyirlər və bu zamanda uşağın nitqinə təsir eləyir. Burada çox önəmlidir ki, bayaq dediyimiz yanıltmac tipli məşğələlər mütləq artikulyasiya aparatınla bir yerdə işlənməlidir. Çünki əgər dişlərində problem varsa, xüsusən də diş problemi olan, dislaliya dediyimiz problemlərdə çığ səsi doğru çıxmır. Yəni, bunlarla mütləq hətta diş həkiminə belə müraciət etmək lazımdır bu halda. Yəni, kompleks şəkildə bir iş, dil qədəhi dediyimiz, yəni dil qədəhinin kəsilməsi, bu da rıh səsində müəyyən problemlər yarada bilir. Mütləq ağızda tonusun olan zaman ən böyük də fəsad burada, mən xüsusən analara demək istəyirəm ki, əmziyin ümumiyyətlə istifadə olunmasıdır. Hətta normadan da çox istifadə olunmasıdır. Ümumiyyətlə, UNICEF-in artıq açıqlamasına qədər son 5 ildə artıq açıqlanıb və əmzi məsləhət görülmür valideynlərə. Hətta yeni doğulmuş körpələr evində, yeni doğum evlərində qadağadır. Ümumiyyətlə, çoxları buna xəbərsizdir. Bəli, analar istifadə eləməyə icazə verilmir. Çünki uşaqlarda damaq ilk anlarda günbəzvari olur və bu zaman bu əmmə prosesinin həyata keçirməsi üçündür. Uşaq həyatda qalması üçün. Amma bu günbəz getdikcə aşağı düşməlidir ki, o nitqi açılsın və danışsın. Amma əmzi imkan vermir ki, o damaq aşağı düşə bilsin və o danışa bilsin. Və əslində düşünəm, bu verilişimiz də valideynlərə çox faydalı olacaq. Çox faydalı olacaq, izləyin. Narınç xanım, ümumiyyətlə məlumatsız valideynlər LAGAPED-ə nə zaman müraciət etsələr məqsədə uyğun olar? Ümumiyyətlə, logopedik məşğələlər ilkin 1 yaş, 8 ayından sonra müayinəyə gələ bilərlər. Hətta ilkin dönəmlərdə biz valideynlərə məsləhət edirik, hansısa məşğələlər eləmək üçün. Burada hətta sadə diş fırçasından belə istifadə edərək ya da çöplərdən istifadə edərək uşağımıza məşğələlər apara bilirik, masaj edə bilirik. Amma belə deyək də, standart dönəm isə müraciət dönəmi 18 ayı, yəni 1 yaş yarımlıq dönəmi ki, artıq logoped eləcə də psixologa kömək müraciət eləyə bilərlər. Və bu dönəmdə əgər uşağın söz ehtiyatı yoxdursa, onda da nitq problemləri yaranır. Əgər birinci uşaq əşyanı qavramalıdır ki, sonra onu deyə bilsin. İstərdim ki, belə bir vacib mövzuya da toxunaq. Bu nəfəs problemləri ilə əlaqədar olacaq. Deyirlər ki, 2 yaşından sonra insan ümumiyyətlə düzgün nəfəs almır. Xanımlar dəqiqədə 14, kişilər isə 16 dəfə səhv etmirəmsə nəfəs alıb verməlidirlər. Lakin bu işə düzgün icra olunmur. Nə etmək lazımdır ki, bunlar düzgün icra olunsun? Doğru nələrdir, Azad müəllim? Bilirsiniz, Allah Allahın bizə verdiyi bir nəfəs alma qabiliyyəti var. Biz hamımız o qabiliyyətdən istifadə edirik. Heç onu saymadan, ona fikir vermədən ki, biz nəfəsi necə alırıq, hara alırıq. Amma sənətin danışıq növü ilə məşğul olanlar, aktyorluq peşəsini seçənlər, diktorluq peşəsini seçənlər, müğənniliyi seçənlər, vokal ifaçılığı sənətini seçənlər xüsusi bir nəfəs alma növü var. Ona deyirlər, qarışıq diafragmatik tipli tənəffüs. Qarışıq diafragmatik tipli tənəffüs. Bu nədir? Ciyərlərin aşağısında diafragmalar var. Biz adətən hamımız nəfəsimizi çiyinlərimizə alırıq.
Necə adi həyatda olduğu kimi, hamı nəfəsi çiyinə alır. Amma əgər müşahidə elədinizsə, mən ümumiyyətlə çiyinlərimə nəfəs ala bilmirəm. Çünki mənim sənətimlə əlaqədar olaraq ki, mən danışıq sənəti ilə məşğulam və səhnə danışığı müəllimiyəm. Mən artıq təhdəl şuur olaraq, özümdən asılı olmayaraq diafragmama tənəffüs alıram, adi həyatda da. Və belə bir hala gətirib çıxartmaq lazımdır ki, nəfəsi diafragmadan istifadə edəsən. Yəni, ciyərlərin aşağısına nəfəs alırsan, ciyərlərin aşağısını doldurursan və o nəfəs əvvəla səni heç vaxt ayaqda qoymur. O nəfəs səsin qurulması üçün çox düzgün nəfəsdir. O nəfəs sən rahat istifadə eləyə bilirsən, cümləni axıracan tələffüs eləyə bilirsən. Və o nəfəsdən istifadə eləyəndə sən bütün saitləri və samitləri tərtəmiz tələffüs eləyirsən və müxtəlif keyfiyyətlər var ki, onları əldə eləmək üçün birinci o nəfəs almanı öyrənmək lazımdır. Narınç xanım, sizə belə bir sualım olacaq. Ümumiyyətlə, satışda olan gəlinciklərə diqqət yetirsək, onların çoxları sanki xarici qəhrəmanları, xarici nağıl qəhrəmanlarını simvolizə ediblər. Milli qəhrəmanlara heç rast gəlinmir. Sizcə bu gələcəkdə uşağın psixologiyasına nəsə problemlər yaradacaq? Təbii ki, cizgi filmlərə əsasən bənzər bu gəlinciklər belə də istehsal olunur və biz bugün etiraf eləməliyik ki, artıq düzü son illər seriallara böyük bir dövlət qayğısı var. İnşallah uşaq cizgi filmlərinə də bu sıra gələcək, mən buna inanıram. Və xüsusən də bizim mental dəyərlərimizi belə deyə orada ifadə eləyən, göstərən bizim öz personajımız olan milli qəhrəmanlarımızın və uşaqların ona bənzəmək istəməsi bu çox önəmli faktordur və bu cizgi filmlər yazılanda psixoloq, pedagogların böyük bir rolu olmalıdır burada və ondan sonra artıq biz gəlinciklərdə öz daha çox personlarımızın belə deyə mental dəyərlərimizi ifadə deyilən gəlincilərə üstünlüyü verərik. Çünki reallıqla üzləşsək, uşaqlar daha çox o cizgi filmlərə, xarici cizgi filmlərə baxır və onların personajlarında hətta gəlinci yox, geyim, çanta, hansı ayaqqabı müxtəlif istifadə edir və bunun üçün yaxşı olardı ki, ilk onda biz cizgi filmlərimizi, yəni uşaqların ifadə elədi, onlara diqqət göstərək və yaxşı olardı ki, valideyn orada daha çox sujet xəttinə çox önəm versin. Çox zaman şiddət qan görən kimi həmin anda kəsir, amma o biri cizgi filmləri saxlayırlar. Xeyr, ancaq şiddətlə cizgi film ifadə olunmur, mütləq sujet xətti nədir, nəyi ifadə edir, nəyi göstərir, dostluğumu, səmimiyyətimi, paylaşmağımı, yoxsa paxıllığımı və ya hansısa bir aqresiyamı, kimisə incitməyimi, bəli, mütləq valideynlər özü izləməlidir və kiçik bir şey vurğulamaq istəyərdim ki, bu tənəffüs problemləri ilə bağlı, çünki bizim tənəffüs problemləri desək ümumi şəkildə fizioloji olaraq qadınlar diafragma tənəffüsü edir, kişilər qarın tənəffüsü və onun üçün də xüsusən fikir verirsiniz, nit problemləri oğlan uşaqlarında, oğlan cinsiyyətli uşaqlarda özünü göstərir, amma qızda isə çox da elə ifadə olmur. Çünki diafragma tənəffüsü beynin daha çox oksigenlə zənginləşməsinə gətirib çıxardır ki, nit problemləri özünü çox da qabaraq göstərmir. Amma oğlan uşaqlarında yaxşı olardı şar köpürtmə, şamı üfləmə, müəyyən məsafələrə qoyaraq şamı doğru üfləyir, söndürə bilirlərmi? Bu tip nəfəs çalışmaları, xüsusən şar, hətta sizin özünüzü, gənclər belə öz istifadə edə bilər, ciyərin tutumunu artırır, doğru tənəffüs edə bilir. Şarı üfürüb, sonra... Xeyr, sadəcə şarı üfürsün, şişirsin və assınlar. İndi hüsusi nasoslar çıxıb ki, onları rahatlıqla doldurur, nəfəsimizə belə əziyyət verilmir. Olmamalıdır, çünki pasiv həyat şəraiti artıq ciyərin də pasivləşməsindən gətirib çıxardır ki, o da tənəffüsdə əgər problem varsa, biz hətta əsəbiliyi, gərginliyi yaradır, orada gərginlikdən əlavə olaraq onlarda nit problemləri, nit çəkələmələri yaradır. Onun üçün yaxşı olardı biz tənəffüsümüz üzərində mütləq işləməliyik və bir də tənəffüsə ziyan olan kafeinlər uzaq durmalıyıq. Kafein 60-70% şokoladdan istifadə edə bilərik böyüklər həftədə. Uşaqlar isə ümumiyyətlə həftənin bir günü istifadə eləməlidirlər. Bu kafein də adrenalin hormonunu qaldırır ki, o da bizim həyəcanlanan zaman necə hiss edirik özümüzü? Nəfəsimiz kəsilir sanki, boğuluruq. Və o hissi yaradır və bu da nəfəs problemlərinə gətirib çıxardır. Mən istərdim ki, nağıl qəhrəmanlarına öz fikrimi də əlavə edim. Hətta mənim fikrimcə cırtdan kayudan daha yaraşıqlıdır. Və belə bir salam olacaq. Ümumiyyətlə, oyuncaqlardan söhbət düşdü. Elə oyuncaqlar var ki, bu sanki təhlükə mənbəyidir. Silahları elə yaradırlar ki, elə bir silah doğruçu silahdır və uşaq onunla artıq özünü müharibədə hiss edir, döyüş vəziyyətində hiss edir, öldürür, təsəvvüründə qan yaradır. Bu nə dərəcə doğrudur, olmalıdır? Ümumiyyətlə, o kayu dediyiniz
Doğrudan da yaxşı olardı. Biraz da cırtdanı müasir geyim formasında geyindirsəydi, yəni yeni bir formatda çox maraqlı olardı. Uşaqlar sevərdi. Ümumiyyətlə Kayo çox gözəl cizgi filmdir. Tövsiyə olunsa fransızların cizgi filmidir, amma çox da faydalıdır uşaqlar üçün. Düz deyirsiniz. Ümumiyyətlə hətta əcaib varlıqlar olan, naməlum, bilmirik bu nəyə oxşayır. Xüsusən də bu təxəyyül 6 yaşınaca uşaqlarda yüksək olur. Həmin bu gəlinciklər onların 6 yaşınaca onları düzgün qəbul etməməsinə gətirib çıxarda bilir. Məsələn, o silahla hansı kimisə yaralaya bilər və ya çıxar, o uçursa fikirləşər, mən də uçuram. O da hansısa ikinci mərtəbədən müəyyən bu Türkiyədə olmuşdu. Bir 10 il müddətində Pokemon cizgi filmi var idi, Yapon cizgi filmi. Orada personajlar uçurdu və o da Pikachu-ya oxşamaq üçün uşaq ölümləri sayı artdı və o Türkiyədə qadağa olundu o cizgi film hətta. Yəni bu cizgi filmlər təbii ki oyuncaqlara çevrilir istehsal olaraq. Yaxşı olardı ki uşaqların cizgi oyuncaqlarına önəm verilsin və bu xəyalı obrazların olduğunu onlara düzgün izah olunsun. Azad müəllim, sanki mövzumuz iki yerə bölünüb. Narınç xanım logoped olduğu üçün danışığa da müdaxilə edir və öz fikirlərini səsləndirir. İstərdim sizin nağıl qəhrəmanlarına olan fikrinizi öyrənək, ümumiyyətlə cizgi filmlərinə olan fikrinizi öyrənək, uşaqlarda onların yaratdığı psixoloji tərəflərini elə sizdən də öyrənək. Təcrübəli bir insan kimi. Əvvələn millət olaraq hər bir millətin qan yaddaşı var, yəni gen yaddaşı var. Və bu qan yaddaşında, gen yaddaşında elə kodlar var ki, onu sən heç cürə dəyişdirə bilməzsən, onu heç cürə dəyişdirmək mümkün deyil. Bu bizim atalarımızdan, babalarımızdan, laf ulu keçmişlərimizdən gələn yaddaşdır. Bəli. Yəni bizim öz folklor qəhrəmanlarımız, nağıl qəhrəmanlarımız var ki, bunlar bizim qan yaddaşımıza daha yaxındır. Qan yaddaşımızda kodlar var. Və ona görə də uşaqlar onu daha rahat qəbul edirlər. Bilmirəm, siz baxmışdınız yoxsa yox. Biz bu multiplikasiya filmlərinə baxmışdıq. Tutalım, Moskvanın istehsal elədiyi Çar Sultan haqqında dastan multifilmi. Təxminən bir saat yarımlıq multifilmdir, bir saatlıq. Sonra Çar Qurbağa filmi var idi. Bir çox belə filmlər var ki, mən bunların adını saya bilərəm. O, sovet vaxtı çəkilmiş multiplikasiya filmləridir. O filmlərdən təbliğ olunur böyüyə hörmət, vətəni sevmək, qadına hörmət, öz ailəsini sevmək, öz ailəsinə hörmət eləmək, insanları sevmək və bir çox bəşəri duyğular həmin multiplikasiya filmlərində tərbiyə olunur uşaqlara. Narınç xanım, son olaraq gənc valideynlərə nə məsləhətləriniz olacaq? Yaxşı olar ki, hər bir valideyn uşağını doğru tanısın. Bunun üçün vəsaitlər, nəzəriyyə oxuya bilsin. Maraqlı kitablar var bu sahədə. Maraqlı kurslar, bayaq dediyimiz treyninglər var. Və ana ancaq övladı yiyib, içizdirən, geyindirən deyil. Biz onları böyüdürük və cəmiyyət üçün böyük bir şəxsiyyət formalaşdırıq. Gələcək bizim vətəndaşlarımızı sağlam təfəkkür formalaşdırıq. Bunun üçün ilk öncə də biz özümüzü doğru ifadə eləməyə öyrənirik. Çünki bizim hamımızda ən azı, belə deyək də, efir qorxusu var, hətta kimə uzadırsınız? Hamımız qaçırıq, amma xaricdə bu tendensiya çox aşağıdır. Çünki hamımız özümüzə güvənimiz aşağıdır. Daim biz həmişə bir-birimizə tənqid edərək irəli getməyimiz düşünür, amma əslində ən gözəl söz xoş sözdür. Və bir insan özünü gözəl ifadə edirsə, əmin olun, o insan həmişə seviləcək, həmişə daha irəlidə və yuxarılarda olacaq. Bunun üçün övladımıza birinci özümüzü doğru ifadə eləməyi öyrətməliyik. Bunun üçün onlara bolca uğurlar arzulayıram. Nə gəzəl qeyd etdi. Azad müəllim, sizin də son olaraq nitqlə məşğul olan gənclərə son tövsiyələrinizi öyrənmək istərdim. Tövsiyəm ondan ibarətdir ki, təmiz danışsınlar, səlis danışsınlar, ədəbi dildə danışsınlar. Bilirsiniz, məişətdə ola bilər, həyatda ola bilər. Adam ağzının qaytanını bıraxır, danışır da rahat, nə söz gəlsə istifadə edir. Muşun yaxçı muşunu çaxları balaca yalaqdır, bildin. Ləhcədir, danışırlar, burada heç bir problem yoxdur. Absolut olaraq heç kəsə irad tuta bilməzsən və bayaq Narıç xanım qeyd elədi. O ləhcələr ki var, o şivələr ki var, onlar hərəsi özlüyündə çox gözəldir. Tutalım, müxtəlif bölgələrin öz ləhcələri, öz danışıq tərzləri var. Bunların hamısını bir yerə yığanda mən həmişə bir gül dəstəsinə bənzədirəm onu. Hərəsinin öz qoxusu var. Amma bütün bunların hamısından əlavə uzun illər əldə olunmuş bir ədəbi tələffüz var. Bu ədəbi tələffüz qanunları var. Efirdə, ekranda, səhnədə və digər
gəzdiyimiz, yaşadığımız həyatdan biraz hündür olan yerlərdə həmin qanunlara riayət eləməliyik. Yəni, təmiz danışmalıyıq. Təmiz Azərbaycan dilində ədəbi tələffüz qaydalarına cavab verə bilən Azərbaycan dilində danışmalıyıq. Sizin məsləhət və tövsiyələrinizdən sonra mən bir gənc kimi öz fikrimi, bu mövzuda öz fikrimi gənclərə çatdırmaq istəsəm, bu əsl ayıb olar. İstəməzdim, lakin bir daha qeyd edirəm ki, çox şanslıyam. Çox şanslıyam ki, bugün studiyada aparacağım və sizin kimi dəyərli qonaqlarla ünsiyyətdə olduğum sayənizdə o qədər şey öyrəndim ki, əminəm ki, bir neçə il sonra elə bugün də bu dedikləriniz mənim çox xeyrim olacaq. Təşəkkür edirəm sizə bir daha. Gənclər, siz də şanslı olmaq istəyirsinizsə, bu efirimizi izləməyiniz kifayətdir. Bugün isə bu qədər. Hələlik!